Əziz izləyicilər, salamlar. Biz keçən dərsimizdə qrammatik cəhətdən cümlə özləri ilə bağlı olmayan söz qrupundan xitablar haqqında danışdıq. Bugünkü dərsimiz isə ara sözlərdir. Ara sözlər danışanın ifadə etdiyi fikrə münasibəti bildirən sözlər, söz birləşmələri və cümlələrdir. Yəqin ki, öyle fikirləşəcəksiniz. Müəllim, elə bu modal sözlərdir. Bəli, oxşarlığı var. Bunların fərqi haqqında bir qədərdən sonra danışacağım. Sabahki görüşdə güman ki, mən olmayacağam. Ara sözlər cümlənin əvvəlində, ortasında və sonunda gələrlər. Ara sözlər də bu qrupa daxil olan xitab kimi cümlədən fasilə ilə ayrılır və özünə məxsus intonasiya ilə deyilir. Və fasilə ilə ayrıldığına görə əvvəldə gələrsə ondan sonra vergül, ortada gələrsə hər iki tərəfdən vergül, sonda gələrsə isə ondan əvvəl vergül və cümlənin sonunda isə cümlənin intonasiyaya görə növündən asılı olaraq durmuş arası qoyulur. Ara sözlər də modal sözlər kimi yəqinlik, güman, şübhə, mənbə, ondan sonra nəticə, təəssüf, bənzətmə və s. bildirə bilir. Növ baxımından, məna növ baxımından demək olar ki, heç bir fərq yoxdur. Baxaq, sabahki görüşdə güman ki, mən olmayacağam fasilə verilir və buna uyğun olaraq duruş arası qoyulur. Güman ki, ara sözdür. Nə ilə ifadə olunur? Yeri gəlmişkən deyim ki, ara sözlər ifadə vasitəsinə görə üç cür olur. Modal sözlərlə ifadə olunanlar, söz formasında olanlar, daha dəqiq desək. İkincisi, söz birləşməsi şəklində olanlar və üçüncüsü, cümlə formasında olanlar. Cümlə formasında və söz formasında modal sözlər də var. Lakin modal sözlər söz birləşməsi ilə ifadə olunan, söz birləşməsi şəklində olur. Modal sözlə ifadə olunur. Bu hadisədən düzü bir şey anlamadır. Söz formasındadır. Modal sözlə ifadə olunur. Kökü gün çıxdı. Söz formasındadır. Modal sözlə ifadə olunur. Bilirik ki, modal sözlər ya ki ədatı ilə ya da da ədəti ilə işləmə bilir. Bunlardan bəziləri iki sözdən ibarətdir. Elə bil ki, deyilənə görə, rəvayətə görə və s. bunlarda görə qoşması işlənirlərdir. Qalanları hamısı ya ki ədəti bir sözdən ibarət olur, ya ki ya da da ədəti ilə birləşərək modal söz əmələ gəlir. Bu münaqişə həll edilənə oxşamır məncə. Burada da məncə fasilə verilir, vergüldür. Modal sözdür. Modal sözlə ifadə olunur. Ondan sözün düzü, gözün su içmir. Baxaq, sözün düzü. Əgər desək düzü söz formasındadır, modal sözdür. Lakin sözün düzü isə artıq üçüncü növ təyini söz birləşməsidir. Və bu modal söz hesab oluna bilməz. Çünki burada iki söz var. Söz birləşməsi ilə ifadə olunan ara sözdür. Sabah mümkünsə bizə gəlin. Sözsüz ki, burada mümkünsə, mümkün isə ki, bu da mənə qalsa cümlə formasındadır. Günəş məlum olduğu kimi kainatın mərkəzidir. Fasilə verilir. Məlum olduğu kimi
qoşmadır. Bu da elə deyək birləşmə formasıdır. Gəzintini mənə qalsa bazar gününə saxlayar. Gəzintini mənə qalsa bazar gününə saxlayar. Cümlə formasındadır. Newtonun 3-cü qanununa görə təsir əks təsirə bərabərdir. Fasilə verilir, mənbə bildirir. Newtonun 3-cü qanununa görə qoşmalı söz birləşməsidir. Artıq biz buna modal söz deyə bilmərik. Rauf müəllimin dediyinə əsasən qızın imtahanında yüksək nəticə göstərəcək. Rauf müəllimin dediyinə əsasən burada ara sözdür, münasibət bildirir, söz birləşməsi şəklindədir. Kiçik oğlum şükürlər olsun ki, sağ-salamat qayıtdı. Burada şükür ki, söz formasındadır. Burada isə şükürlər olsun ki, artıq cümlə formasındadır. Mənim ehtimalıma görə yenə də söz birləşməsidir. Deməli, mənim yazdığım nümunələrə görə aydın olur ki, modal sözlər, üzr istəyirəm, ara sözlər, ya söz birləşməsi, ya da cümlə formasında olur. Yəni, bunlarla ifadə olunur. Ara sözlər də modal sözlər kimi müxtəlif mənaları, müxtəlif münasibətləri ifadə edir. Bəzən kitablarda modal sözlərdə bir cür bu sıralanır, növlər göstərilir. Ara sözlərdə bir cür göstərilir. Fərqi yoxdur. Bunların hamısı modallıq bildirir. Ona görə də mən bunların hamısını qeyd etmişəm. Yəqin iş bildirənlər. Artıq burada inam var. Yadınızda varsa, mən modal sözlər keçərkən belə bir cümlə demişdim. Əli bu yunusda girəcək. Əlbəttə, sözsüz, doğrusu, doğrudan da. Mən bunları belə qruplaşdırdım. Söz formasında olanlar, söz birləşməsi formasında olanlar, cümlə formasında olanlar. Qismən isə bunlarla biz ara sözlər, üzr istəyirəm, modal sözlərdən tanışıq. Bunlar ya ki, ya da dadə ədatı işlənir. Cümlə formasında olurlar. Sözün düzü, sözün doğrusu, üzr istəyirəm, söz birləşməsi var. Cümlə formasında dəqiq desək, düzdür, doğrudur, bunlar isə cümlə formasıdır. Əlbəttə, bunlara cümlə demək olmaz. Artıq bunlar cümləli xüsusiyyətini itiriblər. Daha çox münasibət ifadə edir. Güman şübhə bildirərlər. Bəlkə də güman gərək ki, kitablarda bunlar hamısı var, çoxdur. Söz birləşmə şəklində mən ha fikirləşdim, tapa bilmədim. Cümlə formasında olanlar. Görünür, necə deyərlər, ola bilsin ki, elə bilirəm, demək olar ki, belə demək mümkünsə, bunlar da güman və şübhə ifadə edir. Fikrin mənbəyi bilirənlər, məncə, deyilənə görə, fikrincə, zənnincə, bunlar ya cazcı ədəti, ya da görə qoşması ilə işlənir. Amma bunların arasında fikrin mənbəyini bildirənlər, söz birləşməsi formasında olanlar həddən artıq çoxdur. Və uşaqlar çox zaman bunu ayıra bilmirlər. Bunlar bəzən fikrin mənbəyini bildirməyən isnad da bildirir. Əsasən, görə, kimi qoşmaları ilə işlənir. Fərz et ki, fikrimcə modal sözlə ifadə olunsun. Mənim fikrimcə, mənim zənnimcə, sənin fikrimcə, sənin zənnincə və s. Filan alimin dediyinə görə, filan alimin dediyinə əsasən, filan mənbəyə əsasən, filan mənbəyə görə, mən biləm, hamıya məlum olduğu kimi və s. Bunlar artıq söz birləşməsi formasında olanlardır. Xüsusən daha çox mənbə göstərir. Qanunları, məcəlləri, konstitusiyanı, ondan sonra kitabları və s. Cümlə şəklində olsa, mənə qalsa, filan qanuna əsaslansaqsa, bunlar cümlə şəklində olan fikrin mənbəni bildirən ara sözlərdir. Nitqin hissələr arasında əlaqə yaradan. Çox zaman uşaqlar bunu nitq hissələri fikirləşir.
Nitqin hissələri, yəni nitqin, danışığın əvvəli ilə sonu arasında. Fərz et ki, heç zaman birdən-birə cümlənin əvvəlində demək olmaz ki, nəhayət. Gərək əvvəlcə əsaslandırırlar və s. Nəhayət, müxtəsər, əvvəla, xülasə, ümumiyyətlə, birincisi, ikincisi, nerə gəlmişkən deyir ki, birincisi, ikincisi söz formasındadır. Bunlar ara söz hesab olunur, lakin modal söz hesab olunmur. Çünki bunlar sıra sayı hesab olunur. Əvvəlki dərslərimizdən öyrəndiyimiz kimi, yuxarıda qeyd edildiyi kimi və s. bunlar da nitqin hissələr arasında çox zaman kitablarda, elmi kitablarda bu cür ara sözlərdən daha çox istifadə olunur. Təəssüf bildirənlər, heyif ki, təəssüf ki, cümlə formasında təəssüflər olsun ki, əfsuslar olsun ki, və nəhayət bənzətmə və müqayisə bildirənlər, elə bir ki, sanki, güya ki. Fərq ondadır ki, bunlarda vergül qoyulmur. Qalanların hamısında əvvəldə gəlibsə ondan sonra, ortada gəlibsə hər iki tərəfdən, sonda gəlibsə ondan əvvəl vergül qoyulur. Bu, ara sözlərdə isə vergül qoyulur. Bugünkü dərsimizdə bu qədər. Əgər izahımız xoşunuza gəlibsə, bəyənmə işarəsini vurun, dostlarınızla paylaşın və kanalıma abunə olun. Sağ olun. Bu qədər.